Salam. Mən Sima Mahmudova, Mingəçevir Dövlət Universitetinin Mexanika Kafedrasının müəllimi. Bugün həyat fəaliyyətinin təhlükəsizliyi fənnindən video dərsimiz istehsalatda sağlam iş şəraitinə qoyulan tələblər mövzusunda olacaq. Əziz tələbələr, bildiyimiz kimi işçilərə zərərli istehsalat amillərinin təsirini qarşısına alan təşkilati, gigiyenik və sanitariya texniki tədbirlər sistemi İstehsalat sanitariyasını təşkil edir. İstehsalatın zərərli amili onun müəyyən şəraitdə işçiyə təsiri xəstələnməyə və ya əmək qabiliyyətinin azalmasına səbəb olur. İstehsalat sanitariyası sanitariya normaları və qaydalarının işlənib hazırlanmasının, istehsalat müəssisələrində məişət xidməti otaqlarının müvafiq avadanlıqla təchiz olunmasını, iş yerlərinin səmərəli işıqlandırılmasını, və normal mikroiqlimin təmin edilməsini, işçilərin səs-küydən, titrəyişdən və müxtəlif şüalanmadan mühafizəsini nəzərdə tutur. İstehsalat sanitariyası atmosfer havasının mühafizəsi ilə sıx əlaqədardır. Cəmiyyətin həyatının bütün sahələrini əhatə edən elmi-texniki inkişaf, istehsalın artan inkişaf sürəti, şəhərlərin böyüməsi və insanın ətraf təbii mühitə daha geniş miqyasda təsir göstərməsi atmosfer havasının mühafizəsinə diqqəti artırmağı tələb edir. Bilirik ki, texnikanın inkişaf sürətinin artması müsbət nəticə verməklə yanaşı mənfi sosial problemlərin ortaya çıxmasına da səbəb olur. İnsan bəzən tam psixoloji hədd daxilində mürəkkəb bir şəraitə düşür. Bu vaxt insan idarə sisteminin effektli işləməsi üçün məsuliyyət daşıyır. Belə şəraitdə edilən cüzi bir səhv ağır nəticələrə səbəb ola bilər. Buna görə də texniki inkişaf bütün gücü ilə insan-maşın probleminin həll edilməsini qarşıya qoyur. Yəni, hər hansı bir maşının konstruksiyası, və iş fəaliyyəti onu əhatə edən insanın xarakteri ilə uyğun olaraq yaranır. Buradan belə nəticəyə gəlmək olar ki, hər hansı bir maşın layihə edildikdə söhbət tək həmin maşın konstruksiyasından deyil, eləcə də insan-maşın istehsalat əlaqəsi sistemindən getməlidir. Bu kompleks sistemin öyrənilməsi ergonomika elminin ortaya çıxmasına zərurətindən yaranmışdır. Ergonomika sərbəst bir elm kimi sübut edir ki, texnika necə və nə dərəcədə inkişaf edirsə etsin, o yenə də insanın beyni və əlinin məhsulu olaraq qalır. Yəni, hər bir şey insan fəaliyyətinin imkan dairəsində olmalıdır. Beləliklə demək olar ki, ergonomika insanın maşınla əlaqəsi zamanı fəaliyyətini kompleks şəkildə öyrənməklə məşğul olan bir elmdir. Ergonomika elmi inkişaf mərhələsinə görə iki yerə ayrılır. Düzəliş və layihə. Düzəliş köhnəlmiş konstruksiyanın müəyyən düzəlişlər apararaq onu müasirləşdirmək, layihə isə yeni müasir konstruksiyanın layihəsini tərtib etməklə məşğuldur. Bu baxımdan, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2000-ci il 6 mart tarixli 38 saylı qərarı əsasında müəssisədə mövcud olan bütün iş yerləri attestasiyadan keçirilməlidir. İş yerlərinin attestasiyadan keçirilməsinin qanunvericiliyi nəzərdə tutulmuş qaydada əmək şəraiti təhlükəli və zərərli olan işlərdə, eləcə də ağır işlərdə məşğul olan işçilərə güzəştlərin əsaslandırılması, peşə xəstəliyi şübhəsi altında, peşə xəstəliyinin diapazonunun təyinin olunmasında və eyni zamanda mübahisəli məkanına yolu ilə həll olunması, xəstəliyin peşə ilə bağlı məsələsinin həlli, işçilərin sağlamlığını və həyatını bilavasitə təhlükə altına qoyan sexin, sahənin, istehsalat avadanlıqlarının istismarının dayandırılması, və texnologiyanın dəyişdirilməsi məsələsinə baxılması, işçilərin əmək şəraiti ilə bağlı məsələlərin əmək müqaviləsinə daxil edilməsi,
Sonra iş yerlərində işlərin əmək şəraiti ilə, işçilərin əmək şəraiti ilə tanış edilməsi, əməyin mühafizəsi haqqında qanun rejimin pozulması ilə əlaqədar olaraq təqsirkar vəzifəli şəxslərə inzibati iqtisadi sanksiyaların tətbiq edilməsi həyata keçirilir. Əziz tələbələr, istehsalatda iş şəraitinin normallaşdırılması və nəzarətdə saxlanması üçün attestasiyanın keçirilməsinin əhəmiyyəti haqqında biz bilirik. Attestasiyanın keçirilməsi müddəti 5 ildən bir dəfədən az olmayaraq, əməyin xarakterini və əmək şəraitinin dəyişməsindən asılı olaraq müəssisənin özü tərəfindən müəyyən olunur. İstehsal avadanlıqların yenilikləri ilə əvəz edilməsindən, texnoloji proseslərin dəyişilməsindən, kollektiv mühafizə vasitələrinin yenidən qurulması ilə əlaqədar, eləcə də dövlət əmək müfəttişliyi əmək şəraiti üzrə yerlərinin attestasiyasını keçirdiyi zaman aşkar olmuş pozuntuların aradan qaldırılması məqsədilə iş yerləri mütləq şəkildə attestasiyadan keçirilməlidir. İnsanların istehsalatda rolunun artması, onun hər tərəfli inkişafı təkcə iqtisadi göstəricilərin yox, eləcə də sosial effektliyin və bu və ya digər layihədə nəzərə alınmasını tələb edir. İnsan tərəfindən idarə edilən və ya nəzarət edilən maşın və yaxud da hər hansı bir texnoloji proses qabaqcadan onun fəaliyyətinin xüsusiyyətini, sonra faktiki iş şəraitini göstəricilərini müəyyən edir. Bu şəraitdə işin mürəkkəblik və ağırlıq dərəcəsi uyğun olaraq bir çox amillərlə müəyyən edilir. Birinci, insan bədəninin və ayrı-ayrı bədən üzvlərinin ölçüsünün iş yeri konstruksiyasına və ölçüsünə, idari orqanlarına və s. uyğunluğu. İkinci, fiziki şərait, əl və ayaq hərəkətlərinin trayektoriyası və sürətinin insanın fiziki imkanına uyğunluğu. Üçüncü, işin mürəkkəbliyinin, işçinin iş təcrübəsi və qabiliyyəti ilə uyğunluğu. Dördüncü, daxil olan informasiyanın həcmi, sürəti, strukturu ilə insanın bacarığı arasındakı uyğunluq. İşləyən işçilərin, uşaqlar, sayından asılı olaraq iş yeri fərdi və kollektiv olur. Adətən iş yeri oturaq, ayaq üstə və yaxud da ki, oturaq həm də ayaq üstə ola bilər. İstehsalatda iş yerlərini təşkil etdikdə görüləcək işin fiziki ağırlığı, iş zonasının həndəsi ölçüləri, işçinin əmək fəaliyyətində hərəkət etməsi lüzumu, sonra əməliyyatların tələb etdikləri dəqiqlik, iş vaxtı ərzində passiv müşayiət və fiziki işlərin ağırlığı və s. nəzərə alınır. Görülən işin ağırlıq kateqoriyasından asılı olaraq, oturaq və ya ayaq üstü vəziyyətdə görülən işlər dövlət standartları ilə müəyyən edilərək, ergonomik tələblərə uyğun olmalıdır. İstehsalat avadanlığın və iş yerinin konstruksiyaları elə olmalıdır ki, işçinin optimal vəziyyətdə işləyə bilməsi təmin edilsin. Bu məqsədlə, işçi səthini və işçinin oturacağının hündürlüyü idarə edilə bilən səviyyədə olmalıdır. İnsan operator tərəfindən yerinə yetirilən əməliyyatlar tezliyinə görə 3 kateqoriyaya ayrılırlar. Deməli, əsasən, birinci növbədə çox tez-tez görülən əməliyyatlardır. Bu əməliyyatlara bir dəqiqə ərzində 2 dəfədən çox görülən işlər daxildir. İkinci tez-tez görülən əməliyyatlar. Əgər 1 saat ərzində əməliyyatlar 2 dəfədən çox, lakin 1 dəqiqə ərzində 2 dəfədən az görülərsə, bunlar tez-tez görülən əməliyyatlar hesab olunur. Hərdən bir görünən əməliyyatlar, əgər 1 saat ərzində əməliyyat 2 dəfədən çox görülərsə hesab edilir. Əməliyyatın tezlik kateqoriyasından asılı olaraq bu əməliyyatın yerinə yetirilməsi müəyyən edilir. İstehsalat prosesində insan operator üçün təşkil edilən iş yeri informasiya sahəsindən və avadanlıq sahəsindən ibarət olur. İnformasiya sahəsində informasiyanı əks etdirən texniki vasitələr, avadanlıqlar, sonra informasiyanı əks etdirən avadanlıqlar sahəsində isə
idarəetmə orqanları yerləşdirilir. Əziz tələbələr, istehsalat əhatəsi istehsalın təşkilində əsas rollardan birini, yerlərdən birini tutur. İstehsalat əhatəsi iş şəraitinə hər tərəfli təsir göstərir. İş əhatəsi işçiyə təsir edən fiziki, kimyəvi, bioloji, sosioloji, daha doğrusu sosial, psixoloji və estetik faktorların məcmusundan ibarətdir. İş əhatəsinə olan tələbatlar əsasən, deməli, iş əhatəsinin işçiyə kompleks şəkildə uzun müddətli təsirindən işçinin səhhətində yaranan mənfi təsirlərin olmamalıdır. Sonra iş əhatəsi görülən işin etibarına və keyfiyyətinə təsir göstərməməlidir. İşçiyə təsir edə biləcək faktorların maksimal həddi ümumiyyətlə buraxa bilən səviyyə və ya qatılıq adlandırılır. Ümumiyyətlə, uşaqlar, iş əhatəsi insana təsir dairəsinə görə 4 hissəyə ayrılır. Bunlardan birincisi komfort iş əhatəsidir. Yəni, burada işçi özünü gümrah və sağlam hiss edir. Gördüyü işdən zövq almağı bacarır. Nisbətən diskomfort iş əhatəsi. Burada müəyyən vaxt ərzində işçinin iş qabiliyyətinə və sağlamlığına nisbətən mənfi təsir göstərən amillər hesab olunur. Eksperimental iş əhatəsi işçinin iş qabiliyyətinin azalmasına, onda funksional dəyişikliklərin yaranmasına səbəb olur. Lakin bu hal insan orqanizmində patoloji dəyişikliklərin yaranmasına səbəb olmur. Dördüncü həddindən artıq eksperimental iş şəraitidir. Həddindən artıq eksperimental iş şəraitində, əziz tələbələr, burada deməli, insan orqanizmində patoloji dəyişikliklərin yaranmasına səbəb olur. Bu zaman görünməsi, işin yerinə yetirilməsi qeyri-mümkün olur. İş əhatəsinin kompleks şəkildə qiymətləndirilməsi zamanı onun ağırlıq dərəcəsi nəzərə alınmalıdır. İşin ağırlıq dərəcəsi nədir? İşin ağırlıq dərəcəsi dedikdə, iş əhatəsinin insan səhhətinə və onun işgüzarlığına olan kompleks təsir dərəcəsi nəzərdə tutulur. Bu baxımdan işlər 6 kateqoriyaya ayrılır. Birinci kateqoriya, görülən işlər optimal iş şəraitində aparılır. İş əhatəsi xoşa gələn və sakit şəraitdir. İkinci kateqoriya görülən işlər istehsalat faktorunun buraxıla bilən qatılıq həddi çərçivəsində aparılır. Bütün normalar sanitar normaları həddindədir. Üçüncü kateqoriya nisbətən əlverişli olmayan istehsalat əhatəsinin deməli işçiləri təsirindən onların halı pisləşir, əmək göstəriciləri aşağı düşür. Dördüncü kateqoriya tam əlverişli olmayan istehsalat əhatəsi təsirində insanlarda patoloji dəyişikliyə qədər hal yaranır. Yəni, insanda iş qabiliyyəti getdikcə pozulur. Beşinci kateqoriya iş gününün axırında insan artıq özündə qüvvə tapmır. Yəni ki, patoloji dəyişikliklər həddən çox yaranır və insan həddən çox özünü yorğun hiss edir. Altıncı kateqoriya iş şəraitinin təsirindən insanda iş həftəsi ərzində, yəni 5-ci kateqoriyadakı dəyişikliklər yenidən özünü biruzə verir. Əziz tələbələr, bugünkü mövzumuz haqqında, yəni istehsalatda sağlam iş şəraitinə qoyulan tələblər haqqında bu qədər. Sağ olun, təşəkkür edirəm.